Salyan rayon mədəniyyət mərkəzi və Salyan Dövlət Rəsm Galleriyasının birgə təşkilatçılığı ilə görkəmli şair, dramaturq, tərcüməçi Əli Ağaqürçaylının anadan olmasının 96 illiyinə həsr olunan "Mən sənin yanına qışda gəlirdim" adlı ədəbi bədi gecə keçirilib. Salyan rayon mədəniyyət mərkəzində keçirilən gecədə ədəbiyyat adamları, mədəniyyət nümayəndələri, poeziya sevərlər və şairin doğmaları iştirak edib. Çıxışlarda Əli Ağaqürçaylının qısa lakin mənalı ömr yolundan söhbət açılıb, natiqlər bildiriliblər ki, 1946-cı ildə sənin gözlərin adlı İlçi şairi ilə ədəbiyyata gələn Əliğa Kürsaylının şeirləri sonradan müntəzəm olaraq mərkəzi və republica dövrü mətbuatında nəşr olunub. O, Dünya ovucundadır, yollarda axtar məni, bütövlük və başqa kitabları ilə oxucu rəğbəti qazanıb. Onun poeziyasının dünən olduğu kimi sabah da gənclərə örnək olacağı xüsusi vurğulanıb. Qızı ülkərin atasına qəlbən bağlılığı, atasının ölümündən sonra həyata əlveda deməyindən söz açan natiqlər onlarla bağlı xatirələrini dilə gətiriblər. Tədbirdə Əliğa Kürsaylının dilimizi, poeziyamızı qoruyan böyük sənətkar ol də diqqətə çatdırılıb. Ədəbiy bədii gecədə mədəniyyət nümayəndələri və bədii qiraətçilərin ifasında Əliyağa Kürsaylının şeirləri səsləndirilib, kompozisiyalar təqdim edilib, həmçinin şeirlərinə bəstələnən mahnılar ifa edilib. Qeyd edək ki, Əliyağa Kürsaylı 1928-ci il fevralın 20-sində Salyanın Kürü Qaraqaşlı kəndində doğulub. Şair 1980-ci ilin 11 fevralında vəfat edib və Bakı şəhərində Yasamal qəbristanlığında dəfn olunub. Pəncərəmə uzanan yaşıl yaşıl eldimi? Yaşı Yarpaqlar iç baharın salamına gəldimi? Seru lavul hani doğurdan gözəldimi. Dayanmışıq səninlə qoşa üzü günəşə. Belə ola günəşə. Əla körsəli gözəllik, bahar, günəş şairidir. Əla körsəli nə qədər var günəş var, bahar var. Elə Azərbaycan var, əla körsəli olacaq. Elə musiqi var, pейzə var, əla körsəli düşənməyəcək, həmişə olacaq. Elvin Qudratov, Səmil Şahlar oğlu bu gün informasiya proqramı üçün.